بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا ونبينا ومولانا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واhlul uqdatan min lisani yefqahu qawli. Allah Azze ve Celle'nin izniyle İmam Həccəvi Rahimahullah'ın Zədül Müstəqni adlı əsərinin oruc babını oxumağa davam edirik. Və bundan əvvəl bir dərsi keçdik və orada müqəddiməni zikr etdik və müqəddimədə bəzi nüanslara, bəzi məqamlara toxunduq. Sonra orucun vacib olmasının dəlilləri, orucun nə zaman vacib olması haqqında zikr etdik və orucun vacib olmasındakı məqsəd nədir, o haqda danışdıq. Və bugün də davam edirik və Musannif Rahimahullah başlanğıçda buyurur ki, Yəcib savm Ramadana bi ru'yati hilalihi. Hilalı görən kəsə Ramazan orucunu tutmaq vacibdir. Hilalı görən kəsə Ramazan orucunu tutmaq vacibdir. Musannif Rahimahullah bununla Ramazan orucunun vacibliyini beyan etmiştir. Bəs nə zaman vacibdir? Cavab odur ki, hilalı gördükdə. Biz burada iki hökmə şahid oluruq, qardaşlar. İki hökmə şahid oluruq. Nədir? Birincisi, Ramazan orucunun vacib olması. İkinci, hilalı gördükdə vacib olması. Ramazan orucu vacibdir. Nə zaman? Hilalı gördükdə vacibdir. Bəs Ramazan orucundan başqa oruc vacibdirmi? Çünki digər ibadətlər kimi oruc da vacib və müstəhəb növlərə bölünür. Cavab odur ki, əgər Ramazandan qalan qəza orucudursa və ya kəffarə orucudursa, bəli, vacibdir. Həmçinin nəzir orucudursa, yenə vacibdir. Demək ki, vacibin üç növü vardır. Vacibin üç növü vardır. 1. Öz-özlüyündə bir zamana bağlı olan vacib. Öz-özlüyündə bir zamana bağlı olan vacib. Ramazan ayının orucu bu növə daxildir. Allah Əzzə və Cəllə həm bütöv Ramazan orucunun vaxtını təyin etdi ki, bu iki ay arasındakı vaxtdır. Yəni, ayı gördükdə tutmaq, digər ayı gördükdə isə orucu buraxmaq. Həm də hər bir günün orucunun vaxtını təyin etmişdir. Birinci vacib hansıydı? Bir zamana bağlı olan vacib. Həmin zamanı ümumi olaraq Ramazan ayının başlanğıc və bitmə vaxtını da təyin edən Allah Əzzə və Cəllədir ki, ayı gördükdə oruca başlayırıq, ayı gördükdə orucu tərk edirik. Həm də hər bir günün orucunun vaxtını təyin etmişdir ki, bu da ikinci fəcirdən, yəni ağ sap, qara sapdan seçilən vaxtdan günəş batana qədər olan vaxt arasıdır. Bu birinci vacib. İkinci, hər hansı bir səbəbə görə edilən vacib. Bu vaxta bağlı olan vacib deyil. Bu səbəbə bağlı olan vacibdir. Birincisi dedik ki, vaxta bağlı olan, düzdürmü? Ramazan ayının orucu. İkincisi, səbəbə bağlı olan vacib. Buna kəffarə orucu daxildir. Buna səbəb isə bir müsəlmanı qətl etmək və ya Ramazanın günüz vaxtı kişinin öz zövcəsi ilə əlaqəyə girməsini misal vermək olar. Hansı ki, Allah Əzzə və Cəllə bir müsəlmanı qətl edənin 2 ay ard-arda oruc tutmasını və ya Ramazan ayında oruclu ikən bir kişinin öz zövcəsi ilə əlaqəyə girdikdə 2 ay oruc tutmasını vacib etmişdir. Amma bu vacib bir səbəbə bağlıdır, vaxta yox. Həmin adam müəyyən vaxta tutmalıdır, mütləq bu vaxt tutmalıdır deyə bir qayda yoxdur. Deyirik ki, bu oruclar da həmçinin vacibdir. Cins baxımından, yəni vacib olma baxımından eynidir, amma səbəb baxımından fərqlidir. Ramazan orucunun vacib olmasının səbəbi zamanla əlaqəlidir.
yəni ayın görünməsi ilə əlaqəlidir. Həmçinin bu oruc bütün mükəlləflərə şamil olunur. Kəffarə orucuna gəldikdə isə bu qətl və ya digər səbəblərlə əlaqəlidir. Odur ki, deyirik ki, kəffarə orucu vacibdir, amma müəyyən səbəbə, müəyyən illətə görə vacibdir. Bu ikinci növ vacib. Üçüncü, insanın öz nəfsinə vacib etdiyi əməl. Məsələn, nəzir orucu tutmaq. Yəni, şəriət belə insana bir vacib yükləməyib. Şəriətdə belə bir əmr yoxdur ki, nəzir orucu tutun deyə. Şəriətdə bunun əsli yoxdur. Ancaq bunu insan özü özünə vacib edir. Allah üçün falan orucu tutacağam. Əgər sağalsam 3 gün oruç tutacağam kimi nəzirlərlə insanın özü özünə etdiyi vacib. Bu 3 qisim oruc vacib olan orucdur. Musannifin bəhs etdiyi vacib oruc isə yalnız Ramazan ayının orucudur. Demək ki, buradan məndub olan, yəni sünnət olan oruc çıxarılır. Biz Ramazan ayına aid olan Ramazan ayının orucunu, vacib olan Ramazan ayının orucu haqqında bəhs edəcəyik. Sual: üzürlü olan bir kəsə oruc vacibdirmi? Cavab olaraq deyirik ki, oruc tutmağa maniyə bəzən orucun səhhətini ortadan qaldıran mani olur. Heyz kimi, nifas kimi. Yəni bu orucun səhhətini ortadan qaldırır. Yəni bu halda, heyzli halda, nifaslı halda qadın oruç tutarsa belə onun orucu səhih deyil, batildir. Bəzən də səhhətini pozmayan mani olur. Səfər və ya xəstə olmaq kimi. Sual: müsafirə və xəstəyə Ramazanda oruç tutmaq icazəlidirmi? Cavab olaraq deyirik ki, bəli, icazəlidir. Çünki tutduqları halda onlardan qəza etməsi tələb olunmur. Amma heyzli qadına gəldikdə isə, əgər Ramazan ayında oruç tutsa, deyirik ki, orucun səhih deyil və qəza etmək vacibdir. Dəlil olaraq da Ayşə radiyallahu anhə buyurur ki, bizə orucu qəza etmək əmr olundu, lakin namazı qəza etmək əmr olunmadı. Yəni, heyzli halda orucu qəza etmək qadınlara əmr olundu. Ancaq namaz da tərk olunur heyzli halda, amma onun qəzası yoxdur. Musannif rahimehullah buyurdu ki, Ramazan hilalı görən hər kəsə vacibdir. Ramazan orucunu tutmaq hilalı görən hər kəsə vacibdir. Görməkdə qəsd olunan başdakı gözlərlə görməkdir. Hilalın görünməsi Ramazanın girməsinin səbəbidir. Bəs hilal nədir? Cevhər-i Rahiməhullah buyurur ki, hilal birinci, ikinci və üçüncü gecədir. Hilalın çıxdığı gecə, sonraki gecə və üçüncü gecə bu ay həmin səviyyədə, həmin vəziyyətdə olduqda bu aya hilal deyilir. Sonra isə qəmər gəlir, qəmərdir. Sonraki ayın 4-cü gündən başlayaraq həmin aya qəmər deyilir. Bu elm əhli arasında ən məşhur görüşdür. Şəriət Ramazanın daxil olduğunu göstərən 2 əlamət təyin etmişdir. Bunu yadda saxlayın qardaşlar. Şəriət Ramazanın daxil olduğunu göstərən 2 əlamət təyin etmişdir. 1. Hilalı görmək. 2. Şaban ayını 30 gün ilə tamamlamaq. Ramazandan əvvəl gələn Şaban ayını 30 gün ilə tamamlamaq. Hansı ki, bunların təfsilatı qarşıda gələcək. Hilalı görmək isə 2 şəkildə olur, qardaşlar. Hilalı görmək 2 şəkildə olur. 1. Arada heç bir vasitə olmadan birbaşa gözlə görmək. Canlı olaraq birbaşa gözlə görmək. 2. Hər hansı bir vasitələrlə görmək. Teleskop kimi vasitələrlə baxmaq. Sual: hilalı teleskop vasitəsilə izləmək icazəlidirmi? Cavab olaraq deyirik ki, musannifin hilalı görmək sözündən belə anlaşılır ki, fərqi yoxdur birbaşa gözlə, yoxsa teleskopla görsən, heç bir fərqi yoxdur. Əsas onu görməkdir. Səhih olan da budur ki,
hilalı teleskopla izləmək də caizdir. Canlı gözlə görmək də hər ikisi səhihdir. Əgər hilalı görmək üçün vasitələrdən istifadə etmək lazım gəlirsə, bunda heç bir qəbahət yoxdur. Sual: bəs hilalı təyin etmək üçün vasitələrdən istifadə etmək vacibdirmi? Yəni teleskopla izləmək bir bölgədə, bir diyarda teleskopu olan bir kəs yoxdur. Digər teleskopla izləyən kəslərlə də bu bölgənin əlaqəsi yoxdur. Bir adam, məsələn, elə bir yerdə yaşayır ki, onun internetə, sosial şəbəkələrə çıxışı yoxdur. Zəng edib öyrənmə imkanı da yoxdur kimdənsə. Teleskopu da yoxdur. Buna teleskop alıb hilalı izləməsi, həmin vaxtı tutması, təyin etməsi vacibdirmi? Deyirik ki, insanları bu alətlərlə mükəlləf etmək şəriətdə vacib deyil. Əksinə istifadə etsələr bu yaxşıdır. Amma tərk etsələr qınanmazlar. Sual: bəs astronomik elmlə Ramazanın gəlişini əvvəlcədən təyin etmək caizdirmi? Yəni, bir ay, 2 ay əvvəldən bir çox müsəlman ölkələrində, müsəlman kimi görünən, müsəlman adlanan ölkələrdə buna şahid oluruq ki, Ramazanın, Qurbanın girişini 3 ay əvvəlcədən, 2 ay əvvəlcədən astronomik elmlə təyin edirlər. Dəlilləri cəm etdikdə görürük ki, şəriət yalnız hilalı görməklə təyin etməyi caiz görmüşdür. Çünki Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, ayı gördükdə tutun, ayı gördükdə orucu buraxın. Görmək isə ya vasitəsiz birbaşa gözlə olur və ya vasitələrlə olur. Astronomik elm isə görmək hesab olunmur. İbn Teymiyyə rahimehullah astronomik elm ilə Ramazanın daxil olduğuna hökm verməyin halal olmaması haqqında icma zikr etmişdir. Həmçinin Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, astronomik yolla hilalın və hər hansı bir şeyin təyin edilməsinə etimad etməyin, yəni ona güvənməyin caiz olmadığı, icazəli olmadığı üzərində elm əhli icma etmişdir. Məcmül Fətava 15-ci cilddə İbn Teymiyyə rahimehullah bu haqda danışır. Yəni Hafiz İbn Həcər rahimehullah Fəthül Bari əsərində astronomik yolla təyin olunan şeylərə etimad etməyin caiz olmadığı üzərində elm əhlinin icmasını zikr etmişdir. İcma isə özündən sonrakılar üçün hüccətdir. Demək ki, astronomik elmlə təyin olunan Ramazanın girişinə etimad etmək caiz deyil. Caiz deyil. Sonra Musannif rahimehullah buyurur ki, فَاِنْ لَمْ يُرَ مَعَ سَهْوٍ لَيْلَةِ سَلَاسِينَ أَسْبَهُ مُقْتِرِينَ Əgər açıq hava olmaqla bərabər əsbəhu muftirin. Əgər açıq hava olmaqla bərabər hilal görünməsə, onda Şaban ayı 30 gün ilə tamamlanır. Hava açıq olmaqla bərabər, havada bir bulud yoxdur. Yenə də hilal görünmədi. O zaman nə edəcəyik? Şaban ayını 30 gün hesablayacağıq. Göy üzünün 2 halı olur, qardaşlar. Ya hava tutqundur, ya da açıqdır. Əgər havada bulud, toz və ya başqa maniyə yoxdursa, demək hilalı görmək mümkündür. Əgər hilal doğubsa, hilal çıxıbsa. Demək ki, Şaban ayının 29-cu günü məğrib namazından sonra baxılır. Əgər hilal görülməsə, Şaban ayı 30 gün hesablanır və 30-cu gecə təravih namazları qılınır. Yuxarıda keçən hədislə bu sabit olmuşdur. Artıq 30-cu gün hilalı görmək şərt deyil. Yəni 29-cu gün, Şabanın 29-cu günü hilal görünmədisə, 30-cu gün artıq hilalı axtarmırıq. 30-cu gün demək nədir? Artıq hilal Şaban 30 gün tamamlandı, Ramazanın biri oruca başlayırıq. İmam Əhməd rahimehullah buyurur ki, qiyam
siyamdan əvvəldir. Yəni, əgər Ramazanın girdiyi sabit oldusa, artıq həmən gecə təravih namazı qılınır. Qiyam nədir? Təravih namazı. Siyam nədir? Oruc. Yəni, orucdan bir gecə əvvəl səhərisi gün oruca başlayacaqsan, həmin gecə namaza başlayırsan. Ay girməzdən əvvəl oruca başlamaq haramdır, qardaşlar. Yəni, ay görülübmü, görülməyibmi, Ramazan giribmi, girməyibmi, yəqin deyilsən və ya bilirsən ki, girməyib. Ramazan ayı hələ daxil olmayıb, oruca başlayırsan. Bu haramdır. Çünki Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, La tuqaddimu Ramazanı bi yevmin və la yevmeyn. Ramazanı bir veya iki gün öne keçirməyin. Yəni, Ramazan orucunu bir veya iki gün öncə tutmayın. Bu günlərə şək günləri deyilir. Bu günlərə şək, şübhə günləri deyilir. Yəni, ayı görmürsən və Şabanı da 30 gün hesablamamısan. Ramazanın girib girməməsinə şək edirsən. Bu nəhiydir, qadağandır. Nəhyin əsli isə haramlığa dəlalət edir. Yalnız davamlı oruç tutan və ya buna adət edən və ya boynunda vacib oruc olan kəs bunu edə bilər. Yəni, bir kəs davamlı oruç tutur. Tutaq ki, 1-ci, 4-cü günün orucularını daima tutur. Həmin 1-ci, 4-cü günün orucu da o günə təsadüf edir. Və ya Davud əleyhissalamın orucunu tutur. Və ya boynunda bunun fərz olan, keçən Ramazandan qalan qəzası vardı və ya kəfarə orucu vardı və ya nəzir orucu vardı. Həmin günə təsadüf edərsə, onun tutması, o kəsə tutması caizdir. Digər kəslərin isə oruç tutması qadağandır. Bu, Maliki, Şafi məzhəbinin və elm əhlinin cümhurunun görüşüdür. Ammar rahiməhullah buyurur ki, radiyallahu anhu buyurur ki, kim şək etdiyi gündə oruç tutarsa, Əbul Qasıma, yəni Allah Resulü sallallahu aleyhi və səlləmə asi olmuşdur. Bu hədisi Əbu Davud, Tirmizi rəvayət etmişdir, səhih hədisdir. Yenə Əbu Amr İbn Abdülbər rahiməhullah buyurur ki, Nəhə sallallahu aleyhi və səlləm an savmin yevmiş şək. Əbu Amr İbn Abdülbər rahiməhullah buyurur ki, Allah Resulü sallallahu aleyhi və səlləm şək günü oruç tutmağı qadağan etmişdir. Nə üçün qardaşlar? Çünki fiqhdə məşhur qayda vardır. Əl-yəqinu la yüzəlu biş-şək. Yəqin olan şey şəklə ortadan qalxmaz. Əsl olan 30-cu günün Şaban ayından olmasıdır. Yəni 29-cu gün hilal görünmədisə, əsl olan odur ki, həmin gün Şabanın günüdür. Həmin gün Şaban, yəni sabahsı gün 29-cu gün hilal görünmədisə, əsl olan odur ki, sabah Şabanın 30-cu gündür. Əsl budur. Ramazan ayının girib girməməsi isə nədir? Şəkdir. Qalə İbn Teymiyyə rahiməhullah, huvə yevmiş şək. Huvə yevmiş şək. İbn Teymiyyə rahiməhullah buyurur ki, bu şək günüdür. Yəni, yevmiş sələseyn, yəni 30-cu gün. 30-cu gün, Şabanın 30-cu gün Ramazan ayının biridirmi, yoxsa Şabanın 30-cu günüdürmü? Bu şək günüdür. Hilal da görünməyib. Av yəqin min şə'bən yunhə ən savmihi bilə təvaqquf. Həmin gün deyir, İbn Teymiyyə rahiməhullah nə buyurur? Şək günü, yəni Şabanın 30-cu günü oruç tutmaq nəhy edilmişdir. Çünki əsil və zahir olan hilalın olmamasıdır. Yəni hava buludludur və ya hava açıqdır, hilalı görmək mümkün olmadı və ya hilalı görmək haqqında bir məlumat bizə gəlib çatmadı. Heç yerdən səhih bir məlumat ala bilmədik ki, hilal görüldü yoxsa yox. Biz də görə bilmədik. Nə edəcəyik? Həmən günü Şabanın 30-cu günü kimi hesablayacağıq. Şabanın 30-cu günü kimi nə edəcəyik? Hesablayacağıq. Şəriətin üsulları dəlalət edir ki, əgər bir şeyin vacib olub olmamasında şübhə varsa, əsl hökm o əməlin vacib olmamasıdır, edilməməsidir. Bu üsul qaydasıdır, qardaşlar.
Bir şey vacibdir yoxsa yox, şübhə var. Qəti açıq bir dəlil yoxdur əlimizdə. Əsl hökm nədir? Əsl hökm odur ki, o vacib deyil. Nəyə görə? Üsulda qayda var. Əl-əslu bəraətü zimmə. Əsl olan zimmətdən bəraətdir. Yəni, əsl olan bir kəsin hər hansı bir şeylə mükəlləf olmamasıdır. Onu mükəlləf edən açıq bir nas gələnə qədər. Həmçinin bir şeyin haram olub olmaması şübhəlidirsə, əsl hökm həmən şeyin haram olmadığıdır. Bir şey haramdırmı yoxsa yox? Bilmirik, şübhəlidir, qəti bir nas yoxdur. Nəyə qaydırıq? Əsli hökmə. Əsli hökm nədir? Əl-əsl fil əşya ibəhə. Üsulda qayda var. Əsl olan əşyaların, hər şeyin mübah olmasıdır, icazəli olmasıdır, haram olmamasıdır. Dəlili nədir? Allah Əzə və Cəllə Bəqərə surəsində buyurur ki, Huvəl-ləzi xaləqə ləkum mə fil-ərdi cəmi'ə. O yer üzərində olan hər şeyi sizin üçün xəlq etmişdir. Hər şey bizim üçün xəlq edilmişsə, demək ki, bizə mübahdır. Allah haram olan şeyə sizin üçün xəlq etmişdir deməz. Yalnız qəti nas gələcək ki, həmin şey haramdır. Donuz əti, içki, qumar falan şeylər kimi nasla sabit olacaq. Bu açıq nasla sabit deyilsə, əsl hökm nədir? Hər şeyin icazəli, mübah olması, haram olmaması. Amma şübhə və ehtimal varsa, həmən şeyə vacib ya da haram hökmü verilməz. Bir şeyin vacib olmasında şək varsa, həmən şey nə vacib deyil, nə müstəhəb deyil. Əksinə, ehtiyaçın onu tərk etmək müstəhəbdir. Bura qədər zikr etdiyimiz qardaşlar, havanın açıq olduğu, hilalı görmək üçün heç bir maniyanın olmadığı hal ilə əlaqəlidir. Əgər bu halda hilal görünməzsə, Şaban ayı 30 gün ilə tamamlanır. Səmanın ikinci halı isə səmada buludun və ya tozun və ya hilalın görünməsinə mane olan hər hansı bir şeyin mövcud olmasıdır. Demək ki, bu halda məsələnin hökmü fərqlidir. Biz bura qədər danışdığımız nə idi? Hava açıqdır, hilalı görmək üçün heç bir maniyə yoxdur, amma biz hilalı görə bilmədik və ya hilalın görünməsi haqqında bir məlumat da əldə edə bilmədik. Səhih bir məlumat bizə gəlib çatmadı. Nə edəcəyik? 30 gün hesablayacağıq Şabanı. İkinci hal, hava buludlu olduğu üçün əlimizdə də buludlu havada belə ayı görə biləcək, ayı izləyə biləcək hər hansı bir alətin olmadığı üçün, teleskop və s. alətin olmadığı üçün və ya bu barədə də bizə bir məlumat gəlmədiyi üçün nə edəcəyik? Bunun hökmü fərqlidir. Cumhur elm əhli bu iki hal arasında fərq qoymamışdır. Deyirlər ki, heç bir fərqi yoxdur. Hava açıq oldu və yaxud bağlı oldu. Hava tutqun oldu. Heç bir fərqi yoxdur. İkisinin də hökmü eynidir. Cumhuriyyə görə istər hava açıq olsun, istər tutqun olsun, ay görünməzsə, Şaban ayı 30 gün ilə hesablanır. Bu görüşə dəlil olaraq ümumi hədisi zikr edirlər ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurur ki, hilalı gördükdə oruç tutun və hilalı gördükdə orucu tərk edin. Əgər hilal ilə aranızda bulud varsa, Şaban ayını 30 gün ilə tamamlayın. Hədisi Buxari və Müslim rəvayət etmişdir. Əgər hilal ilə aranızda bulud varsa, Şaban ayını 30 gün ilə hesablayın. Cumhura görə hədis ümum üzərə gəldiyi üçün ümum üzərə də qəbul edilməlidir. İmam Şevkani rahimehullah bu hədisi şərh edərkən buyurur ki, hədisin zahiri ona dəlalət edir ki, oruc ayı gördükdə vacib olur. Həmçinin hilalı görmədən oruc tutmağın nəhy edildiyinə dəlalət edir. Səmanın isə açıq olub olmamasının heç bir fərqi yoxdur. Doğru görüş də hansıdır? Müəllifin, cumhurun görüşüdür. Doğru görüş cumhurun görüşüdür. Sonra Musannif rahimehullah buyurur ki, əgər havada bulud və ya toz olarsa, Həmbəli məzhəbi, yəni Həmbəli məzhəbinin görüşü odur ki, oruç tutmaq vacibdir. Həmbəlilər burada nə etdi? Cumhura müxalifət etdi. Cumhur elm əhli deyir ki, havanın açıq olub və ya tutqun olmasının heç bir fərqi yoxdur. Ay görülmədisə bitdi. Şaban 30 gün hesablanmalıdır. Bu məsələdə havanın açıq olması məsələsində ixtilaf yoxdur. Havanın tutqun olması məsələsində isə qardaşlar, Həmbəlilər
cumhura, digər məzhəblərə nə etmişdir? Müxalifət etmişdir ki, xeyr. Hava buludlu olarsa, Şabanın 29-cu günü hava buludlu olarsa, ay görülməzsə ki, buludlu olanda ay görülmür, onda sabahsı gün oruç tutmaq vacibdir. Yəni bu hal Şabanın 29-cu günü məğribdən sonra hilalı görməyə mane olan buludun və ya tozun varlığı ilə əlaqəli hökmdür. Artıq bu halda 30-cu gün oruç tutmaq vacib olur Həmbəli məzhəbinə görə. Bu görüşdə olan fəqihlər deyirlər ki, həmən gün hökm hilalın çıxmasına həml olunur. Yəni ehtimal olunur ki, hilal çıxıb. Lakin bulud və ya toz onun görünməsinə əngəldir. Odur ki, ehtiyat babından həmən gün Ramazan orucu niyyəti ilə oruç tutmaq vacibdir. Əgər bundan sonra bəlli olunsa ki, həmən gün həqiqətən Ramazanın birinci günüdür, artıq tutulan oruc Ramazan orucunun yerinə keçər. Həmbəllər deyir ki, sən tutmalısan. Görmədinsə tutmalısan. Niyyət etməlisən ki, Ramazanın orucunu tutursan. Əgər sonradan bəlli olsa ki, həqiqətən həmən gün Ramazan girib, sənin tutduğun oruc nə olacaq? Ramazan ayının orucu sayılacaq. Yox, əgər bəlli olsa ki, həmən gün Şabanın 30-cu günüdür, artıq həmən oruc Ramazan orucunun savabını qazandırır. Ramazan orucunun savabını əldə edirsən. Amma həmən oruc Ramazan orucu kimi hesablanmır. Həmən oruc Ramazan orucu deyil. Bu görüş yalnız Həmbəli məzhəbinin görüşüdür. Ancaq İbn Teymiyyə rahimehullah buyurur ki, İmam Əhməddən şək günü oruç tutmağın vacib olması haqqında açıq bir nəqil varid olmayıb. Həmbəli məzhəbi bu görüşdə olsa da, İmam Əhməddən belə bir nəqil varid olmayıb. Yalnız onun əshabından bəzi kəslər belə başa düşüblər. Cumhurun görüşü isə oruç tutmağın vacib olmadığıdır. İmam Əbu Hanifə, İmam Malik, İmam Şafi və cumhur alimlər şək günü oruç tutmağın vacib olmadığı, hətta haram olduğu görüşünü müdafiə etmişdir. Necə ki, yuxarıda bu haqda zikr etdik. Bu ikinci görüş. Birinci görüş nədir dedik? Cumhurun görüşü ki, fərqi yoxdur. Hava buludludur və yaxud hava açıqdır. Əgər ay görünməyibsə, Şabanı 30 gün hesablamaq. İkinci görüş Həmbəllərin görüşü. Həmbəllər cumhura müxalifət edərək dedilər ki, hava buludlu olarsa, ehtiyat babından Ramazan niyyəti ilə Ramazan orucunu tutmaq fərzdir. Üçüncü görüş, bu görüşə görə şək günü oruç tutmaq imamın, dövlət başçısının qərarına bağlıdır. Xəlifənin qərarına bağlıdır. Əgər imam tutsa, əhali də tutmalıdır. İmam tutmasa, əhali də tutmamalıdır. Bu, Həsən əl-Basri və İbn Sirrin rahimehullahın görüşüdür. Bu üç görüşdən ən doğru olan hansıdır qardaşlar? Cumhurun görüşü. Ki, əgər hilalın görünməsi üçün bir maniyə varsa, hava buludludursa və ya hilalın görülməsi üçün səhih bir məlumat əldə edə bilməmişiksə, nə edəcəyik? Şaban ayını 30 gün hesablayıb, şək günü həmin gün oruç tutmayacağıq. Ən doğru görüş cumhurun görüşüdür. Birdən siz əks görüşü də rast gəlsəniz, bir kəs həmbəllərin görüşünü götürərək belə bir şey edərsə, bu görüşü zındıqlıqla, fasiqliklə, dəlilə müxalifət etməklə günahlandırmaq olmaz. Bu zəif görüşdür, bu doğru görüş deyil. Ən doğru olan görüş, dəlilə, Qurana, sünniyə ən yaxın olan görüş hansıdır? Cumhurun görüşüdür. Sonra Musannif rahimehullah buyurdu ki, وَإِذَا رَاءَهُ أَهْلُ الْبَلَدٍ لَزِمَ النَّاسَ كُلُّهُمْ صَوْمُ Əgər bir bölgənin əhalisi hilalı görərsə, bütün insanlara oruç tutmaq vacibdir. Bir bölgənin əhalisi hilalı görərsə, yeryüzünün bütün insanlarına vacibdir ki, oruç tutsun. Bu da başqa bir hökm. Allah Əzzə və Cəllənin izni ilə bunu da gələn dərs bu barədə zikr edəcəyik. Allah Əzzə və Cəllə bizi eşidib faydalanan qullarını eləsin.
Subhaneke Allahumma və bihamdik, əşhədu en la ilahe illa ent, estağfiruke və etûbü ileyk.